Əvvəla salamlayıram hər birinizi, talk show izləyən hər bir kəsi salamlayıram. Allah razı olsun ki, bizə diqqət göstərsiniz, vaxt ayırırsınız. Bəli, Mədəniyyət Nazirliyinin və baş idarənin təşkilatı ilə Milli Dirçəliş gününə həsr olunmuş mənim solo konsertimdir. Biz öz növbəmizdə çalışırıq ki, bacardığımız qədər mükəmməl iş görək, iş göstərə bilək ki, bizi həm xalq qəbul eləsin, həm xalqımız istəsin, həm də bu baxımda, bu sferada çalışan hər bir insan qəbul eləyə bilsin ki, doğrudan da biz sənət göstərməyə can atırıq. Mədəniyyət Nazirliyinin nəzdində olan baş idarənin təşkilatı ilə olan bir səhnədirsə, kiçik sayılmaz. Bəli, sadəcə bir kəndin mədəniyyət sarayıdır bura. Yəni, bilirsiniz də, Mehriban xanımın rəy nəticəsində təzə təmirdən çıxmış bir mədəniyyət sarayıdır bura. Yəni, lazımdır ki, belə Bakı kəndlərində, çünki onlar kənd cəmatı bir də görürsünüz, şəhərdə konsert verəndə çatdıra bilmirlər, gələ bilmirlər. Yəqin ki, gəlməyənlərdən də incimərəm, sənət adamıdır, başlığa qarşı ola bilər. Salamlayıram hər birinizi və ilk öncə təşəkkürünü bildirəm hər birinizə ki, var olun, sağ olun, bizi sayıb, bizi istəyib, bizim bu konsertimizə təşkil buyurub gəlmişsiniz. Nə bilim, hər kəsin sevimlisi olan əzizim, dostum Tərlan Noxanlının gözəl konsert proqramındayıq. Mən bu gözəl TAK TV vasitəsilə bütün bizi izləyən tamaşaçılara dərin təşəkkürəm ki, bizi izləyirlər, izləməyə davam edin. Çünki konsertdən gözəl görüntülər harada? Məhz TAK TV-də. Təhlan, yaxşı nə varsa, yaxşı nə desəm yenə azdır, gözəl nə desəm yenə azdır. Uğurları çox olsun, uğurları bol olsun. Bundan daha geniş, daha gözəl səhnələrdə, dünya səhnələrində çıxış eləsin. Noxanı, səni təbrik edirəm, sən çox gözəl insansan, çox dəyərli insansan, sənin tərbiyən, mədəniyyətin, insanlığın hər şeyə dəyər. Zaten markadır, brenddir, bunu hamı bilir. Onu çox istəyirəm. Onun bizim bayrağımı qaldırdığına görə mən öz adımdan, ailəmin adından ona təşəkkür edirəm. Bütün vətənimizin adına. Ümumiyyətcə, hər kim ki mənim vətənimin bayrağını qaldırır, mən başa əyirəm həmin insanların qabağında, üstəlik də ki, əskərlərimizin qabağında. Belə, Tərlana da ki uğur, Tərlan kimi çox dəyərli dostlarım var, hamısına uğur arzulayıram. Tərlanın həm istedadına bələdəm, həm savadına bələdəm. Bilirəm ki, Tərlan çox savadlı oğlandı. Özü də maşallah ali təhsilli savadlı jurnalisti, müxbirdir. Həm savadı, həm insanlığı, həm o necə deyə, özünü aparmaq manierası, səhnə mədəniyyəti, səsi, hər bir şey yerindədir, bir-birini tamamlayır və xüsusilə də onun dostlarına olan sədaqəti, dostluğu, kişiliyi, şəxsiyyəti bunları tamamlayır. Ona görə də mən bir daha Tərlana can sağlığı, uğurlar arzu edirəm. Davamlı olsun inşallah. Bundan daha böyük, daha möhtəşəm tədbirlər, konsertlər gözləyirəm.